Xətai rayonunda 116 və 257 nömrəli körpələr evi uşaq bağçaları əsaslı təmirdən sonra istifadəyə verilib. Yeni istifadəyə verilən 116 nömrəli körpələr evi uşaq bağçasında 257 nömrəli körpələr evi uşaq bağçasında isə 12 qrup fəaliyyət göstərir. Ümumilikdə 2 uşaq bağçasında uşaqların təlim tərbiyəsi ilə 34 tərbiyəçi, 20 texniki işçi məşğul olur. Hazırda Bakı Şəhər Təhsil İdarəsinin tabiliyində 342 məktəbə qədər təhsil müəssisi fəaliyyət göstərir. 2024-2025-ci tədris ilinə hazırlıq çərçivəsində 3 məktəbə qədər təhsil müəssisində əsaslı təmir işləri aparılır. Bir məktəbə qədər təhsil müəssisəsinin sökülərək yenidən tikintisi. Bir məktəbə qədər təhsil müəssisəsi üçün isə əlavə korpusun tikintisi davam etdirir. Hazırda 33 məktəbə qədər təhsil müəssisəsində cari təmir işləri görülməkdədir.